As Salamu aleikum tələbə araşdırım, dəyəli bacılarım. Uca Allah atamız sonumuzu gözər eilsin. Baxın, gözəl bir söz oxudum. Əs-səlatu miqyalun. Namaz deyil bir tərəzidir, ölçüdür. Səlmanu Faris radiyallahu peyğəmbərimiz səhabələrindən gözəl bir söz deyil. Əs-səlatu miqyalun. Namaz bir deyil ölçüdür, tərəzidir. Fə man afa ufiyə lehu. Kim bu tərəzini düzgün çəkərsə, yəni naqıs etməzsə, onun haqqı da o qədər verilir. Yəni namazı qoy tərəziyə. Namaz özü tərəzidir, ölçüdür digər əməllər üçün. Kimin o namazı düzgün olarsa, digər əməlləri də gözəl olar. Deyir ki, "Wamen tuffuf". Kimin deyir, az olarsa, çəkini aldadarsa, çəkidə aldadarsa, az çəkərsə, "Faqat alimtum" ota nə deyir Quranda? "Vailun lilmutaffifin". Vaylı olsun tərəzidə aldadanlara. Allahu akber. Yəni namaz budur deyir. Namazla ölç bütün əməllərini. Ona görə baxın İbn Qeymin gözəl mm. sözü var. Deyir ki: "Käne yuqālü fi kulli şey'in wafā'un va tafiifun tətfif". Salihlər belə deyirlər. Hər bir, bir şeydə insan vəfalı olmalıdır. Hər bir şeyin bir çəkisi var. "Fa izā tawā'ada Allāhu subhānuhū bil-wail". Ər Allah, bil Allah təala tərəzdə aldadanlara, onlara cəza olaraq deyir ki, "Vail olsun tərəzdə aldadanlara, çəkidə aldadanlara". Vail nədir? Yəni cəhənnəm olsun. Mal dövləti aldaddılar. Əl-Allaha bunu onlara belə bir cəhənnəm vəd edibsə Hamazan bil mutaffifina fi ssalat, deyir namazda düzgün olmayanları görnələr gözləyir. Allahu Əkbər. Yəni namaz bir tərəzidir. Namazın gözəldir. Deməlisən vəfalısan, digər əməllərin də gözəldir. Digər əməllərin də qəbuldur. Nə gözəl bir söz həqiqətən də. Əvvəlki ümmətlər, əvvəlki salihlər belə deyirdilərdir. Yəni tərəzdə aldadanı görən göz deyir axirətdə. Bəs o namazını aldadan, yəni namazını səhlənkər yanaşan və ya namazını qılmayan la ilaha illallah. Nədir namaz deyir, nədir bir ölçüdür, tərəzidir. Kim o tərəzini düzgün ölçərsə onun qarşılığı mükafatı verilir. Yox kim aldadarsa, altınə divailul mutaffin. Vaylı olsun tərəzdə aldadanlara. Yəni namazı görnəyə o namazı nəyə oxşadır Salman Farisi radiyallahu anh və Allah ondan razı olsun. Ucalta sonumuzu gözəl eləsin, dualarımızı qəbul eləsin, sıxıntılarımızı aradan qaldırsın. Kiminlə istəy arzu varsa, Ucalta istəyini arxına çatdırsın. Ucalta bizi, ailəmizi, övradlarımızı qorusun, bu gözəl vətənimizi qorusun. Məkr düşmənlərin hilələrindən, fitnələrin, fəsaddarından Uca ata valideynlərimiz yeni cənnət eləsin. Uca ata bütün müsəlman kişi və qadınlar, mürvin kişi və qadınlar, həyatda olanlar və dünyasını dəyişənlərin günahlarını bağışlasın. Amin.